Qeyd edək ki, 1939-cu il sentyabrın 1-də faşist Almanyası ildirim sürətli Barbarossa planı əsasında Polşanı işğal edib. Bununla da bəşəriyyət tarixinə ən qanlı müharibə kimi daxil olan 2-ci Dünya Müharibəsi başlayıb. Bu müharibədə Azərbaycandan 660 min şəxs iştirak edib. Azərbaycan diviziyaları Qafqazdan Berlinə qədər mübarizə yolu keçib. 130-a yaxın Azərbaycanlı Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 30 nəfər şərəf ordeni, 170 min soydaşımız SSR-nin müxtəlif orden və medalları ilə təltif olunub. 2 dəfə Sovet İttifaqı qəhrəmanı, General-Mayor Həzi Aslanov. Sovet İttifaqı qəhrəmanları İsrafil Məmmədov, Aslan Vəzirov, Adil Quliyev, Ziya Bünyadov, Gəray Əsədov, Hüseyin Bala Əliyev. Vuruşan ərlər, günəşdən yarandı bizim nəslimiz. Arxasız deyildir sizin körpələr, sinəmiz üstündə saxlayırıq biz. Günəşdən yarandı bizim nəslimiz. Qafur Məmmədov, Məlik Məhərrəmov, Mehdi Hüseynzadə, generallar, Mahmud Əbilov, Akim Abbasov, Tərlan Əliyarbəyov, Hacıbaba Zeynalov və bir çoxunun adı bu müharibənin tarixinə qızıl hərflərlə yazılıb. İkinci Dünya Müharibəsində Azərbaycan nefti də həll edici amillərdən olub. Belə ki, 1941-ci ildə Azərbaycan tarixində ən çox 23 milyon 5 min ton neft istehsal olunub. İyunun 22-sində isə Hitler Almanyası Azərbaycanın da daxil olduğu SSR-yə hücum edib. Müharibə 1945-ci il mayın 9-unda Berlindəki Reichstag binası üzərində faşizm bayrağının endirilməsi və SSR-nin bayrağının sancılması ilə başa çatıb. Bilsin ana torpaq, eşitsin vətən, müsəlləh əskərəm mən də bugündən. Mənim bayrağıma göz dikir aləm, bugün bir süngüdür əlimdə qələm.